biz necə idik ki möhkəm iradəyə sahiblənək möhkəm iradəyə sahiblənək möhkəm iradəyə sahiblənək bir budur Allaha sığınmaq və təvəkkül etmək Allaha sığınmaq hər halda təvəkkül etmək eyni zamanda vəzifələrinizi icra etmək şərtilə Allah küç verməsə, kömək eləməsə alınmayacaq. Buna nəzər olun bir də lampadır, hə? Lampa. Həmin lampa baxsan şüşəsi qırıq deyil, çatdamıb. İçindəki tele də baxsan problemsizdir. Hər şey qaydasındadır. Amma həmen lampanı elektrik cərəyanına qoşmasan yanacaq, işıq saçacaq? Xeyr. Bizim bütün xidmətlərimiz, işlərimiz, yuxusuzluğumuz, cəhdlərimiz, səylərimiz, çalışmalarımız, ibadətlərimiz o lampa misalındadır. O zaman işıq saçacaq ki, o lampa biz Allah'a sığınacaq. O cərəyanı deyək də, belə deyək adını, Allahdan biləcək gücü mənim Allahım əl verdin, ayaq verdin. Amma bu əlimdəki gücü də sən mənə verdin. İradəli olmaq üçün ikinci amil tarixi vərəqliyin, tarixi qəşəng vərəqliyin. Tarix həm ibrət dem təcrübədən. Dün insanlar sıfırdan necə başlayıb? Yoxsa sıfırdan necə başlayıblar? Yığılıb ancaq qalxıblar. Baxın bunlara. Laqad kana fi qisasihim Əbralə olul albab tarixi Allah deyə qəşəng marağlanın tarixdən ki, ağıl sahiblərlər üçün nə qədər ibrətləri var. Tarixi oxuyun. Napoleonun bir sözü var, deyir, bir neçə dəfə məğlub oldum. Məğlub etməyin yolunu öyrəndim. Birinci dəfə məğlub oldum, oldum. Sonra məğlub etməyin nədim yolunu öyrəndim geçmişdəkilər sərfni etməyə, etməyə, etməyə ömrümüzün, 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 ömrümüzün vaxtı çox azdır da. Onlar eləyib də olmayıb, mən niyə edirəm bunu? Üçüncü amil nədir? Üçüncü amil insana iradəli edən amil. Öz işini gözəl öyrən. İnsan öz, öz işin gözəl biləndə ona həmem bilgi iradə yüksəldiyi bəxş edir. Bir məsəl dəmircidir, maşın düzəldəndir. Bir dənə maşını gətirirlər onun nə gündədir. Dimon düzəldirsən Danqalardan baxan Naraltun müəllimdir. Bu duş şampunuzu düzəltir. Nə məna qoyur düzəltmiş? Keçişində o Naraltun. Bir aydan sonra gəlib götürərsən. Bu görsən belə adam baxıl uboydu işi necə görəcəm? Meynəyəcəm. Ruhdan düşmür. Cin işinin qəşəngini bilir. Niyə ruhdan düşür bəzi vaqtlarda ümidsizləşən insan məyus olur? İşini qəşəng bilmir deyənə. O işi qaldı, ay Allah necə olar? Dörd nədir iradəli olmaq üçün. Dördüncü məsələ budur ki işlərinizi təftiş eləyin bu günə qədər. Uğurlarınızı tapın. Həmin uğurlar sığ ruh yüksəkliyi verəcək. Bir var övladına desəm balı oxu, oxu. İnşallah məscidə gedib qutara nəsor, o çı işə girəcəksən. Onda bilirsən ki, bu oxumağın mənasını nədir. E, 15 ildən sonra. Bu belə övlada motivasiya edəməzlar ki, gözü 15 ildən sonra məşinətsisini görsün. Bir də var, yox. Hələ oxuduqca İldə, ikidə formun uğurunu göstərsən, bax maşallah görsən, oxumusan, mahəllədə sailib çəçilənsən, sözün keçir, atanın hörmətini qazanmısan, oxumusan, oxumayandan nə qədər fərqim var? Hərdən ona inirsən, hə? göstərirsən ona uğurlarını. Allah buyurur ki: "Va'adakumullah maghanima kaseeratan." təəxuzunha Allah sizə çoxlu vədlər verir narahat olun ey inancılar ey imanlılar çoxlu vədlər sizə qabaqda gözləyir bunu deyəndən sonra deyir fa'at jələlakum hazihi amma bir dənə vədəni tez verdi sizə xeybənin qələbəsini Niyə yara bəlalı aləmin davamında buyurur. Ona görə sizə təsvir etdim ki, ilahi qudratın və mərhəmətin nişanəsini görəsüz mənasını deyirəm siz. Ruhlanasınız. Öz işinizin zəhmətinin birini görəsüz. Və bu qədər zəhmət çəkdik, maşallah Xeybər də var. Bundan sonra da hələ böyük qələbələr göz, gözləyir bizi. Allah deyir sizə o qələbəvizin gələcəkdəki qələbəvizin işarətlarını da əssəsə göstərərəm ruhlanasınız. Qur'an-Kərim maraqlıdır. O psixoloji aləmlərə də toxunur. Yəni ayələri bu cür nə bu istiqamətdə də baxmaq olar. 5-ci məsələ iradəli yaşamaq üçün. Baxın, insanı bəzəqlər nə ruhdan salır? Nə? Başqalarının giləyi səni ruhdan salır. Əşo. Oxu, oxuyub nə olacaq sənə? Flan-kəs oxudu nə oldu? Sən üstə bacarmayacaqsan. Sən deyir, görsəndən qabaqda kimlər var idmanla məşğul. Bununla bacan başçısısan, haçan qazanacırsan? Görünürsə güclərlər var bu idmanda, misal. Bəzən də bilə bilə eləyir ki, səni ruhdan salsın, bəzən niyyətlidir, bəzən niyyətsizdir. Baxır. Cavab verimisən niyə? Çalışın, araşdırın görün ki, bu sözlər hardan qaynaqlanır. O söz ordan qaynaqlanır ki, istəmirsən qabağa gedəsən. Bunu biləndən sonra sən ruhdan düşəndə isə. Bir var doğuran sənə görə ki, səf iş görsən, deyir də səfver. Güləylənirsən də. Da belə bir insanın ninəmə? Hə? Görsən sən insafla bax, görsən səf hərəkət etsən, dön də səfdən. Buna şim. İndi istisna deyirəm də, o insan görsən səni, ona görə bəz sözlər deyir ki, səni ruhdan salmaq istəyirsən, qabağa gələ bilməyəsən. Sən kökünü araşdır məsələn. Kökün tapdın, niyə məyus olursan, rahat. 6-cı və sonuncu. 6-cı və sonuncu. Bir çıx hədəf təyin eləmsən, məqsəd təyin eləmsən, hərəkət edirsən. Müəyyən bir yoldan gedirsən. İstəmirsən ki, ruhdan düşəsən, həmin yolda gedən insanlarla müəyyən qədər ünsiyyətin olsun. Daha ki 3-cü qrupa hazırlaşmırsan, 3-cü qrupa hazırlaşan insanlarla ünsiyyətin olsun da oxuyanlarla, hazırlaşan ki onlarla ünsiyyəti çoxaq ki eyni istiqamətdə iki nəfər hərəkət edəndə biri oxuyur, o hazırlanır, o söz deyirsən, bir-birə kömək edirsiniz artıq. Fatwas bilhakkı. Köməklə məşğul olursunuz. Yəni özünüzə uyğun, uygun, o yolda hərəkət hərək edənləri tapın. Bu altı şərt ki mən sizə söylədim iradəsiz insanları iradəli etmək üçün müəyyən amillərdir.